Realın efirində İsmail Yaşaroğludur. Vaxtınız xeyir, dəyərli tamaşaçılar. Paytaxtımızda keçirilən Birləşmiş Millətlər Təşkilatının və Asan Xidmətin birgə təşkilatçılığı ilə keçirilən Birləşmiş Millətlər Təşkilatının Dövlət Xidmətləri Forumu ilə əlaqədar forum iştirakçılarına möhtəşəm Qarabağ atları nümayiş olunur. Qarabağ atları əllərində Azərbaycan və BMT bayraqları ilə Dövlət Sərhəd Xidmətinin nümayəndələri Qarabağlarını çapırlar və musiqi sədaları altında şov proqram nümayiş olunur. Qeyd edək ki, Birləşmiş Millətlər Təşkilatının Dövlət Xidmətləri Forumu iyun ayının 26-sına qədər davam edəcək. 190-dan artıq ölkədən 500 nəfərdən çox nümayəndə heyətinin qatıldığı forumda müxtəlif mövzularda panellər, müxtəlif mövzularda plenar iclaslar, sessiyalar keçirildi və müzakirələr olundu.